Hamını qəlbimlə ölçdüyüm üçün həyatda çox zaman aldanıram mən. Bir yaltaq görəndə, namərd görəndə adam olduğum üçün utanıram mən. Bir qarın çörək üçün quyruq bulamaq kişiyəm deyənə yaraşmaz qardaş. Ruzunu göndərən ulu tanrıdır. Kişi alçaqlıqla barışmaz qardaş. İtə sümük atsan, it də dost olar. Yaltaqlıq kiminsə alçaqlığıdır. Yaltağı özünə yaltaqlandıran, özü də kiminsə bir yaltağıdır. Yaqub oğlu, necə varsan elə qal. Dostlar sən ömür boyu unutmaz. Varsan ki, arxanca qeybət edirlər. Olmasan, bir kimsə adını tutmaz.